son bir neçə 10 illikdə mövcud olan beynəlxalq təhlükəsizlik arxitekturası hazırda köklü dəyişikliklərə üzləşir və çox tərəfli təhlükə altındadır. Beynəlxalq hüququn norma və prinsiplərin aşınması beynəlxalq nizamı daha da təhdid edir. Suverenliyin və ərazi bütövlüyünün pozulması, dövlətlərin daxili işlərinə müdaxilə halları daha çox müşahidə olunmaqdadır. Aparıcı beynəlxalq təşkilatların qərarları ya icra olunmur, ya da seçici yanaşma və ikili standartlar tətbiq olunur. Yeni dünya nizamı yenidən formalaşmaqdadır. İndi dünya soyuq müharibənin sona çatmasından bu yana baş verən ən ciddi şərq-qərb qarşı durmasının şahididir ki, onun fəsadları dünyanın qalan hissəsində hiss olunur. Qoşulmama hərəkatı BMT-dən sonra ikinci